5 saylı kitabxana filialının əməkdaşı Cəbrailova Tinzalə, Rəsul Rıza. Mən torpağam. Mən torpağam, mənə atəş yandırmaz. Tərkibimdə kömrüm var, külüm var. Mən baharam, çəmən çəmən çiçəyim var, gülüm var. Mən küləyəm, əsməsəm kim bilər ki, mən varam. Mən buludam, səhraları susuz görüb ağlaram. Mən ürəyəm, döyünməsəm, ölərəm. Mən insanam, sadə insan əlinin yaratdığı neymətlərlə öyünməsəm, ölərəm. Mən işıqam, qaranlığın qənimi. Mən insanam, daşıyıram qəlbimdə dünyaların sevincini, qəmini. Maraq dolu gözəm mən, baxmaya bilmərəm. Qarlı dağdan süzülən çayam mən, axmaya bilmərəm. Mən insanam, vətənim var, elim var. Ən böyük həqiqəti, azadlığı, məhəbbəti, nifrəti söyləməyə qadir olan dilim var. Mən bir qranitəm ki, hər parçamda duyulur bərkliyim, döyüşdə möhkəmliyim, ülfətdə kövrəkliyim. Mən insanam, ülfətsiz ölərəm, məhəbbətsiz, nifrətsiz ölərəm. Mən bulağam, tapşırıqla axmaram. Mən həyatam, həmişə yoldayam, nəfəsdəyəm, arzudayam, baxışdayam, ürəkdəyəm, qoldayam. Mən torpağam, nimətimi, varımı zəhmət sevən insanlarla bölərəm. Mən ürəyəm, döyünməsəm, ölərəm.